əsas qışdan vururdular, buradan soxurdular, arxadan çıxırdı. Qollarını belə tuturdular, diri-diri ürəyini çıxardırdılar. Gözlərin hamısı gözümün qabağında, patronsuz, zatsız, heç nə yox idi. Ermənin takı snaperi vardı məndə, onu da götürmüşdüm, vurub götürmüşdüm. Onda da güllə yox idi. İkisini də qıçıma belə bağlayıb, ikisini də sürüyürdüm. Ondan sonra məni gəlib Elxan, Gülhüseyn çevriləndə mən uçurum var. Bülbülədəndir, Bakının bülbülədəndir. Bakının bülbülədəsindəndir. Mən uçurumdan atmalıydım, orada ölməliydim. Çünki diri-diri məni doğrayacaqdılar. Mən də uçurumdan az qalmışdım. Bir 15-20 metrə oradan tullanmalıydım. O üçün dalışı gedənmədim, axıra kimi. Çevirdim ki, bir yekəpər oğlan durub dalımda. Tolka yalvardım ki, ara öldür, ancaq diri-diri doğramadı məni. Bu arxanda duran oğlan bağışda milliyyətçi... Azərbaycanlıydı, tanımadım. Qan götürmüş hər tərəfdən. Ruhuşum gedib də az qalmışam, bir 10 metrə getməliyim, sürünməliyim. Ruhu gedənmədim, qayıtdı ki, strobat, liskam strobat idi. Strobatda soruş diləmişdim, ona görə strobat qoymuşdur. Bir, nə deyim sizə, silahsa görməmişdim, doğuşam. Hamısı. Ondan sonra o biraz sürüyüb, on, demək, axırıncı güllə də belə olub ki, dalına mindirəndə, demək, atanda bura itələndi, o güllə dəydi mənim sinəmdən doğru. Axırıncı güllə, sonra 10 nəfərə kimi mənə yapışdılar, poşladın içinə qoyub, sürüyüblər, gətiriblər Şuşada, Şuşada iki qışlarımı kəsiblər, kəsmək istəyiblər, çirizibli, buradan soxur, buradan çıxardım həkim. Bəs sən ki, belə ağır yaralanmışsan, belə ağır döyüş görmüşsən, indi bu gündə belə orduda iştirak eləməni? Mən and içmişdim ki, qardaşlarımın qısasını alacaq. Bütün şəhid qardaşlarımız qısasını alacaq. Gəlmişəm bura, elçinin adını işitdim, komandir batalyonu tərifədilər. Hər çasta getdim, gördüm bardaqlı qalmış. İmini gəldim bura. Çox buradan da getdim. Sardansınız ki? Mən özüm Masaldənəm. Çox. Sumqayçda yaşayırım. Gəlmişəm, buradan da Kasafetə getmişim. Milli ordular var, qurtuluş, sad, qoy. Tərbəs, əsəlmiş. Danışayım? Tabii. Mən üçüncü rotanın komandiri Axın Sariyev. Axırıncı dəfə Drambon döyüşlərində olduq. Drambon döyüşlərində ermənilərin yuxarı dağıqda mövqeyləri vardı. Mənim uşaqlarımdan Babayev Xəyyan, Allah verir Zöhrəv. Birinci özləri çatdırdılar ora. Orada ermənilərdən bir ikisi yaralanmışdı. Silahları da qalmış. Orada üç nəfər. Onlardan qrantomyot götürdü. Allah verir Zöhrəv. Gətirib təhvil verdim ona. Özü də kəndə girəndə yaralandı. Hala dedin də Bakıda xəstəxanada yaxın. Razvetkanın komandiri Kəşfiyyat. Əliyev Rafiq. Kəşfiyyat. Kəşfiyyat. Kəşfiyyat komandiri Əliyev Rafiq. Demək olar ki, bizim kəşfiyyata komandirin əmri ilə, deməli bizim sapyorumuz olmadığına görə, əmrlə ancaq biz yol təmizləməyə qabağa keçdik. Texnika, bir də ki, əskərlərimiz arxayla gəldi. Bizim yolları təmizləyib, gəlin mövqeyə çatdıq. Aldığımız mövqeydə durduq. Deməli, necə deyim ki, bizi çox anlattılar. Sivyazla anladırdılar ki, məsələn, keçid mümkündür. Ancaq keçid mümkündür. Biz razvet gələdik, demişdilər ki, iki batalyon girib. Allah rəhmət eləsin, naçalnik ştabımız da oradaydı. Naçalnik Qərargah rəisini anlattılar ki, bəs iki batalyon girişdədir. Ancaq heç bir batalyon giriş... Komandir Əliyev var. Azar. Deməli, hamıya məlumdur, siz nə işləm məşğul olasınız. Çalışın, 100% yox, belə 800% yox. Amma bu şərtlə ki, bir adam özün qıdaza verməz. Ağınla, dərrakə ilə, deməli, çalışın elə yerinə girin ki, orada sizi nə güllə borana tuta bilməsinlər, nə də ki, onlardan sizi görən olmaz. 2-2 buraxırsan, arxadan prekrivat edirsin. Aydındır. Oldu, aydın. Deməli, siz öz işiniz bildiğinizdə nədən ibarət? Aydındır. Bəli. Uğurlar. Mənim gözlərim istə. Oğlum maşın. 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 Oğlum
Üsrədir. Nə oldu maşın? Gəl abi, gəl. Hə, onda alam qaldım çayını. Sən də. Nə, nə? Əməli yaralı idi bu. Qəhrəmandır da bu. Pastel burda idi, pastel. Nə yoldu bu pastel? Yenə əvvəldim o. Yıxım necə mən siz yıxasınız. Şehir bağım şu anlar kapitan verir. Bir de şöyle sen mesela teşekkür ederim. Yürü istiyorsan mayon verir. Yok yok. Ben kapitan olurum. Anca da kapitan. Ulan veren kapitan. Kapitan düşüyor mu lan? Düşüyor. Şuraya götür, buran götürürsen seni böyle kapitan. Ne götür? Şuraya buran gelmiyor. Şuraya buran gelmiyor. Telahrandır diyor. Telahrandır diyor. Bunu, bunu koruyorsan onun çeliği. Derdi. Ha da gördü ya, vaatle gibi, şimdi sürekli şeyler var. Gel onu getireyim. Gel onu getireyim. Ben biz gidip kendim. Çadırın koyu bak. Tam gelmedim, orada şey kalmadı. Kaç biraz çıra, güzel. Aha. Hele. Tam ya her şey aydın oldu. Evet. Sola, dön. Başına ilerle adımla maç. Allah kömeğini gör. Elimiz elimizi böyle koyup parta parta hoppa olsun geçsin. Plaken çek, plaken çek. Plaken var, plaken çek. Dırmaç, dırmaç. Bir üleyle de bir şey seç, ne olur mu? Atamadı da öldürdüm. Öhkem olun. Karışma, geleceksin. Şahon kendi. He he, 1800 bizimler yaşıyordu. Katili Leylam'a gitti değil mi? Tabii sonra oraya bak. Beni şimdi.
Sonra dağları bir an götürdü.